Hoş gördük. Bridgeton şirkəti adından sizi bugün salamlayırıq. Qənaət. Heç kim əsir deyil ki, dünyada baş verən iqtisadi cərəyanlar leksikonumuza qənaət sözünü yenidən əlavə etmişdir. Amma o da məlumdur ki, qənaət təhlükəsizliyin azalması hesabına əldə edilməməlidir. Bridgeton şirkəti bu prinsipi əsas prinsip olaraq təkər istehsalında istifadə edir. Keçən verilişlərimizdə qeyd etmişdik ki, Bridgeton avtomobil təkərləri şərti olaraq 5 sinifə bölünür. Onları bir daha qeyd etmək istəyirik. Premium Comfort, Premium İdman, Standart İdman, Standart Comfort və yeni nəsil olan ekoloji təkərlər adlandıran təkərlərdir. Bugünkü verilişimizdə Bridgeton yeni nəsil olan ekoloji təkər olan Ecope haqqında danışmaq istəyirik. Bridgeton Ecope təkərini yaradarkən Bridgeton mühəndisləri çərçivə standartından kənarda düşünüb, yanacaq sərfiyyətində qənaət edən 20-yə qarşı davamlı və etibarlı idarə etməni təmin edən təkər ixtira etmişlər. Bütün dünyada təkərlərin yeni standartıdır. Hal-hazırda Bridgeton Ecope sinifinə aid olan təkərlərdən Bridgeton EP150, Bridgeton EP200 və SUV sinifinə aid olan avtomobillər üçün EP850 təkərini təqdim edirik. Bridgeton Ecope təkərinin özəlliklərindən aşağıdakılarını qeyd edə bilərik. 20-yə yüksək davamlılıq, hərəkət zamanı yellənmə müqavimətinin az olması yüksək təhlükəsizliyi təmin edir və yeni nəsil təkər olduğundan Bridgeton ən yeni texnologiyalarından istifadə olunur. Bridgeton Ecope texnologiyası iki əsas prinsip üzərində qurulmuşdur. Bir tərəfdən təkmilləşdirilmiş protektor şəklində istifadə olunan innovativ rezin təhlükəsizliyi idarə etməni təmin edir. Digər tərəfdən yellənmə müqaviməti əmsalının az olması nəticəsində yanacaq istifadəsindən əldə edilən qənaət. Beləliklə qeyd etmək lazımdır ki, hərəkətdə qənaət əldə etmək istəyən bütün sinif avtomobillərinin sahibləri üçün Bridgeton Ecope ən doğru seçimdir. Fürsətdən istifadə edərək bildirmək istəyirik ki, Bridgeton şirkətinin Təbriz küçəsində yerləşən satış mərkəzinə gəlib və şərti kod sözü hərəkətdə qənaət sözünü ifadəsini deyən müştərilərimiz müvafiq endirim proqramından faydalana bilər və bununla da ailə büdcələrinə həqiqətən də qənaət etmiş olar. Bridgeton şirkəti adından tamaşaçıları yol hərəkət qaydalarına riayət etməyi və yol nişanlarına daha da diqqətli olmağı tövsiyə edirik.